İranı qadınlar arası beynəlxalq futbol yarışında təmsil edən komanda üzvünün kişi olduğu məlum olub. Muğan TV xarici mətbuatda istinadən xəbər verir ki, yarış zamanı İran və İordaniya arasında keçirilən yarışda İran komandası qalib gəlib. Daha sonra isə İranlı qapçının əslində qadın deyil, kişi olduğu məlum olub. İordaniya komandası bununla bağlı FIFA-ya şikayət edib. Faktla bağlı araşdırmalar davam edir. Aytəcəli, Elnur Ağazadə, Muğan TV.